Xarici mədəniyyət xəbərləri ilə davam edirik. Amerika Birləşmiş Ştatları Kino Akademiyası Will Smithə 8 aprel 2022-ci il tarixindən başlayaraq 10 il müddətini Akademiyanın bütün tədbirlərində və proqramlarında həm şəxsən, həm də virtual formatda iştirakını qadağan edən qərar qəbul edib. Bu eyni zamanda Oscar mükafatlarının təqdim etmə mərasiminin daxil olmaqla bütün tədbirlərə aiddir. Qeyd etdik ki, bundan əvvəl Will Smith öz təşəbbüsü ilə Kino Akademiyasını tərk etməsi barədə bəyanat yaymışdı. Sonuncu Oscar mərasimində o səhnəyə çıxaraq həyat yoldaşı haqqında yersiz zarafat edən aparıcı Chris Rocku şillə ilə vurmuşdu.